Mən bir yeri tanımadım. İndi her yere müraciət edirəm. Mənim evlatlarımı yaşadım. Mənim evlatlarıma İlhama da yazmışam. Mehriban xanıma da yazmışam. Mənim evlatlarıma ad verin. Mənim arxım. O evlat ki, atanın, ananın hamısını qoş vətənin müdafiəsinə qalxıbsa, azadlıq uğrunda qalxıbsa, o evlatlara hər şey düşür. Ana, bəs şəhər icra hakimiyyətindən, bax bu küçə verilməsi məsələsi, ad verilməsi məsələsi ilə bağlı. Atqaz gəldi mənə. Müraciət eləmişəm. Rəsmi müraciət eləmişdik yoxsa? Bəli. Rəsmi məktubu da gəlin mənə ki. Məktub sizdədir. Bəli, evdədir. Məktub sənin məktubun gərək ya orden ola, ya müharibə veteranı o sırf nədə? Baxça üçün nəzərdə tutulan məktub yoxsa ümumiyyətlə? Ümumiyyətlə küçə. İstənilən şəhidin adına küçə verilir. Vermirlər, dedi. Mən dedim ki, bu günəşli küçəsi başına elcə nə yazılır ki, 10-cu küçədir. 10-cu küçə. Bunu özdə heç kimin bu evdə, bəlkə tək-tük adamın demək olar ki, qeydiyyatı var, hamı şəhərə qeydiyyatı var. Dedim ki, heç kim şəxsiyyət dəyişdirməyənə, sənət dəyişməyə problem yoxdur da. Oradan ver, bir dənə. Mənim plakat açmağıma nə razıdır? Salam, Azərbaycan, salam, Mingəçevir əhalisi. Mən bugün bir mövzudan danışacağım. Məlum olduğu kimi, torpaqlarımızın işğaldan azad olunması və haqq savaşına başlamağımıza salı günlər qaldı. Hansı ki, 27 sentyabrda Azərbaycan öz qüdrətini ortaya qoydu və uzun illər işğal altında qalan torpaqlarımızı azad elədi. Məhz müharibənin bir illiyi ərəfəsində bu günə qədər Azərbaycan mətbuatında, Azərbaycan mediasında, sosial şəbəkələrdə, ictimaiyyətdə müzakirə mövzusu olan bir məsələ var. Şəhidlərimizin adına küçələrin verilməsində problemlər yaşanır. Şəhidlərimizin adına küçələrin verilməsi ilə bağlı bir sıra məsələlər müzakirə mövzusudur və təbii ki, haqlı narazılıqlar var. Mən dayandığım ərazi Mingəçevir şəhərinin Məşədi Əzizbəyov küçəsidir. Hansı ki, bu küçənin ad verilmiş şəxs Azərbaycan tarixində adı qara ləkə formasında olan şəxslərdən biridir. Təbii ki, Məşədi Əzizbəyov deyəndə gözlərimizin önündə Sovet dönəmi üçün bizə sırınan 26 Bakı komissarları gəlir. Mən buradan sual eləyirəm. Yerli icra strukturlarına və Azərbaycanın bütün bölgələrində şəhidlərin adlarının əbədiləşdirilməsində bu və ya digər formada maniyyə törədən məmurlara. O məmurlara, o qurumlara ki, onlar Məşədi Əzizbəyov kimi vətən xainlərinin adlarına küçəni saxlayırlar. Onların adlarına olan küçə bu günə qədər qalır. Amma şəhidlərimizin adına küçə verməyə bu adamlar can çəkirlər. Sanki o şəhidlər Azərbaycanın ərazi bütövlüyü uğrunda canlarını fəda etməyirlər. Mən müraciət edirəm Azərbaycanın müvafiq qurumlarına, Azərbaycanın Milli Məclisinə. Heç olmasa, az da olsa bu müharibənin bir illiyi ərəfəsində vicdanınıza hakim olun və şəhidlərimizin adının əbədiləşdirilməsi üçün eyni zamanda bu qəbildən olan küçələrin ləğv edilərək 2-ci Qarabağ savaşının iştirakçılarının adına verilməsini təmin edin. Mingəçevir şəhərində də xeyli sayda adsız küçələr var ki, onlar bugün həmin şəhidlərimizin adına verilməklə həm onların ruhu qarşısında öz hörmət və ehtiramımızı bildirmiş olarıq, eyni zamanda da o şəhid ailələrinə ruhu baxımından bir rahatlıq, bir təskinlik vermiş olarıq. Ona görə mən ümid edirəm ki, məmurlarımız şəhidlərimizin adının əbədiləşdirilməsi üçün edilən müraciətlərə müsbət cavab verəcəklər. Yer gəlmişkən bir məqamı da Azərbaycan xalqının və eyni zamanda yatmış məmurların diqqətinə çatdırım ki, bugün biz yaxın tariximizə nəzər salsaq görərik ki, Azərbaycan hökuməti əslində Məşədi Əzizbəyovun adını daşıyan rayonu, eyni zamanda Məşədi Əzizbəyovun adını daşıyan metronun da adını ləğv edibdir, adını dəyişdiribdir. Və bu zaman sual yaranır. Görəsən, Məşədi Əzizbəyovun adını küçədə saxlayan məmurlarımız bu addımı atmaqla kimə və nəyə xidmət edirlər? Və bunun arxasında dayanan məqamlar, bunun arxasında dayanan amillər nələrlə bağlıdır? Həqiqətən də çox acınacaqlı bir haldır ki, Azərbaycan tarixinə, Azərbaycanın müstəqilliyinə, Azərbaycanın müstəqil bir dövlətə çevrilməsi uğrunda ruslarla birgə çalışan insanların adlarını yaşatmaq tariximizə, gələcəyimizə və müstəqilliyimizə həqarətdir. Bununla bağlı düşünürəm ki, dövlət orqanları mütləq şəkildə ölçü götürməlidir və Mingəçevir şəhərində Məşədi Əzizbəyovun adını daşıyan küçə ləğv olmalıdır, daha doğrusu küçənin adı dəyişdirilməlidir. Bizim
minlərlə şəhidlərimiz var. Biz həmin küçələrə məhz şəhidlərimizin adını verməliyik.